Salam kızlar, necəsiniz? İnşallah yaxşısınız, biz de şükür yaxşıyıq. Telefon üstü ləkərdir ya. Şükür ki, özümü görə bilmirəm. Məsələn, bu neçənci vlogdur, mən belə mağazinə, bazara gedəndə açıram. Yine, indi bugün de bacımla çıxdıq. Bugün səhərdən keyfim yox idi. Rəsmi depresiyadaydım. Nəsə bilet alırdım, ala bilmirdim. O proqramalar məsələn, nə qədər sluqya, xidmət haqqı pulumu çıxdı. Ama bilet almağa bank imkan vermədi mi? Ya bankdaydı problem ya proqramadaydı. Ala bilmədim, nəsə axırda orxan getdi, oradan aldı biletimi. Vaxt geldi, çatdı getmək vaxtı. Bir iki günüm var burada. İnşallah. Sağ salamat gedərəm. Orada qaldığımız yerdən davam eləyərəm. Biraz həm baş qarışıq olur, bəzən də vlogla başımı qatmaq istəmirəm. Nə həm montajı vaxtım çox gedir, yükləmək çox uzun çəkir. Bir iki gün vlog çəkmirdim. Bir neçə gün də qatırdım bir-birinə. Belə paylaşmışdım axırıncı dəfə. Belə. Bu gün də bilmirəm, bugünkü gün tamamlansa vlog olaraq izləyəsiniz. Tamamlanmasa da yenə bəlkə axırıncı son iki günümü bir gün eləyərəm. Sizlə paylaşaram. Gedək indi bazara. Görək nə var, nə yox. Yerdə ara döncələrlə gəldik, çıxdıq. Bazarın yanı bu 57-dəki məsciddə. Bir dənə də nə qaladı ora? Festival falan keçirdirlər. Dünən yadıma düşüb ora bir də getmək. Oraya yəqin gedərik bu axşam. Orada da böyük məscid tikiblər. Axşam gedə bilsək çəkərəm. Çox yer tutur bu. Belə mən nəsə çox stolda yer tutur. Nə bəlkə də belə də yaxşı olar. Bu tavı mənim xoşuma gəldi. Çox böyükdür, qəşəngdir. Yani ağırlığı da yəqin ki, mənim bagajımın yarısını tutar. Baxın, görün ki, qazanlar var. Ay da bu keks qabları. Baxın. Bunlar qəşəngdir, bax. Ağır. Keramika. O yaxşı. Cehizlik magazin bir geçerdi. Bu, bunlar ne içerdi? Sizin değil. Ne var burada çıkardık kodlarda. Hani hani hani? Aa yok. Kulpusunu istiyordum. Özümü adını göğerti çetmişim aş üzerinde. Böyle yiyeceğim. Buna hiç ses vermezsin. Saftan da düşmüşsen klibime. Dıngılı halamız yine geldi bura. Sen de tanışların vardı. Buradan salam dene. Qom ağrılığa salam dene. Naxçıvanlı qomlara salam dene. Naxçıvanlı yok. Moskvadaki qanlarına salam dene. Onlara salam dene. Aleyküm salam. Gidip hem salamımı da aldım da. Ben oturum. Cevap verin ya. Ben de acımışım. Eski Əsıl. Əsıl Naxçıvan yeməyi budur. Bura gəl bundan doyunca yemədin. Nədir? Ha, ondan da hər yerdə vardı o yemək təzə. Mən yalan olmuşam, o gəlçək. O məndən çox yeyir göyərdi. Elə bir heç görməyibdir.
Gerçi Səminə xala oxşamır bacılara. Səni xala ilə, qaynana ilə oxşadıblar. Normaldır ev xalı. Sən Səminə xala, mənim qaynanamdan mamamın heç oxşarı yoxdur. Bir xalam var, o bizi qonaq çağırmışdı da burada gəlmişdi. Prosta çəkilmək istəmədi deyə çəkməmişdim. Onunla mamamın oxşarlığı biraz çoxdur. Nəsə Səminə xala ilə də biraz oxşuyur, amma niyəsə oxşatmamışlar. Nə baxım? Nə baxıram, görüm nətər yeysən. Hamın adını yerdə durdu, siz qaldınız. Buraları töymüsünüz, birinin ayağında bağçıda bütün hər yer narıq olacaq. Bax, ehtiyatlı bir dənə tökməyin. Ev mor oldu, bütün kırmızı oldu. Onda evə səpək belə hər yerində kırmızı olsun. Böyük məsciddə orada qəşək tikiblər. Mən çox səfiş gördüm deyəsən sizi götürməkdə özümlə. Ay, komplet. 7-ci əsrin. Həmişə gələ bilərdik Naxçıvandan. Baba, bizi Naxçıvandan. Əlincə qalasına qalxdığımızı eləcək bir də. Bura gəlsəydik yaxşı. Bura müzeydir. Qala müzeydir. Əzan səsi vaxtına düşdük. Qalan samsasıdır. Qala müzeydir, nəyəsə, bir şey yazmış bilər. Əsas sizin yerindir. Hara qaçırsınız, qaçın, maşın yox, təhlükə yox. Qoyun çıxın. Kim dayansa da oruç, sən dayanmazsan da. Daş fırlanı. Yəni, o fırlanmasa da sən onu fırlada bilərsən. Dədə o zamanlarda çiçmək, təkərli yeri yedilər. Biz onu yedilər ona. Nəyini yedilər? Nəyini yedilər ki, biz onu yedilər? Haydi. Baba.
Demedim sıkma oruç. Oruç. Düş yere yıkılarsın. Bir de cedar. Ama cedar oru. Buradan görürsen de ona. Yok cira içine. Düşün orayı sen cinlesi yerde. Orada restorandı. Çerçire. Her cevşi girmişim. Tecrüden çerçire. O boyda. Yok. Her yer gözəl, tərtəmiz, sağ. Buranı biz 7 il əvvəl gələndə bura təzə tikilirdi deyəsən. Hazırdı idi. Hə, yəqin. Ya da yəmin çocuğu mən sizin adını gəlsən sonra da mənə tikilib burada qaladı. Çünki qalaya gəlmişdik. Amma məscid yox idi bunun yanında. Tam dəsəmaz yeri. Hə. Buna dəstəmaz alınır. Sabunlar da var. Yox, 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 açma, açma. Əlvi, yox, profesor, nə edirsən ki? Sabunu... Əlim də sabunu. Yaxşı, götür. Yox, əlvi sabunu da səlgəli, yox, qoy. Yavaş. Dəstəmaz alacaqın doğru. Oruç, sabunu yox, sonra yerinə qoy. Oruç, sabunu götür, yox, yerinə qoy. Aha, işte bağla bağlı getdi. Yorularsan hep bir daha. Dastanmaz olanlar bizi silmiyor. Məscidin adı Heydər Məscidi. Belə. Yəni təsəvvür eləmirdim ki, məscidin adını Heydər Məscidi qoyula. Yəni heç soruşmadım da, amma sonradan dedilər ki, məscidin adı Heydər Məscididir. Ağzının yanında. Qadır öncə dedik. İndi sən deyicim toydu ya yox? Hə?